Qəlb rayonları olan Tovuz, Qazax və Astafa məktəblərində qış mövsümünün hazırlıq prosesi başa çatıb. Bu barədə Təhsil Nazirliyinin 6 saylı Astafa Maliyyə Hesablama Mərkəzinin rəsmi avini Vaqif Əhmədov məlumat verib. Onun sözlərinə görə payız və qış aylarında məktəblərdə istiliklə bağlı heç bir problem yaşanmayacaq. Deməli, qış mövsümünün girməsinə əlaqədar Astafa 6 saylı ərazi Maliyyə Hesablama Mərkəzinin nəzdində olan, tabiçinin də olan Qazax, Astafa, Tovuz rayonları üzrə təhsil məsələlərində istilik təminatı tam təmin olunmuşdur. Astafa rayonu üzrə 39 məktəbdir. Deməli, bu məktəblərdən 15-i fərdi qazanxana olmaqla qazla təmin olunur. 12 məktəbimiz dizel yanacağından, 11 məktəbimiz isə odun yanacağından təmin olunub. Bir məktəbimiz isə azərstiliyin balansında olduğu üçün azərstilik istiliyi təmin edilir orada. Toz məktəblərində, deməli 53 məktəbimizdə odundan istifadə olunur. 20 məktəbimizdə yenə fərdi qazanxana olmaqla qazla, 10 məktəbimizdə isə dizel yanacağından. Qazaxda isə deməli 31 məktəb fərdi qazanxanadan istifadə olunur. Onun deməli 7 məktəbimiz odunla, 3 məktəbimiz sərət olduğu üçün elektriklə, 1 məktəbimiz yenə azərstilin balansındadır. Tam təmin olunan məktəbimizdə istilik var, hamısı yüksək səviyyədədir. Havaların soyuq keçməsindən baxmayaraq, hazırda məktəblərin sinif otaqlarında istiliklə bağlı heç bir problem yoxdur. Tovuz rayonunun Almərdanlı, Qarxanlı və Axsafa rayonunun aşağı Göysəli məktəblərində olub, vəziyyətlə yerində tanış olduq. Məktəblərin şagird və müəllim kollektivləri sinif otaqlarının istiliklə təmin edilməsindən razılıqlarını bildiriblər. Almərdanlı kənd tam orta məktəbində oxuyuruq, istilik sistemi çox gözəldir. Nə ilə qızdırırsınız? Odunla. Yox, məktəbin özü qarşılayır. Payız qış mövsümü ilə bağlı məktəbimizdə yəni mərkəzləşdirilmiş istilik sistemi yoxdur. Ancaq odun sobalarından istifadə edirik. Bunun üçün də 6 saylı ərazi maliyyə hesablaşma mərkəzi tərəfindən müəyyən qədər odun verilib. Bildiyiniz kimi artıq noyabr ayıdır. Noyabr ayının 15-indən də ölkəmizdə, respublikamızda deməli, qış sistemine keçir. Qəbul olunubdur, eləcə də bizim məktəbdə qışa tam hazırıq. Gördüyünüz kimi, demək, sobalarımız qaydasında odundan istifadə edirik. Yanacağımız quru yanacaqdır. Siniflərin hər birində istilik normaldır, qənaət bəxşdir. Axsafa rayonunun bütün məktəblərində olduğu kimi bizdə də noyabr ayının 15-indən istilik sistemimiz tam deyə bilərəm ki, işə düşmüşdür. Mayı yanacaqla təmin olunmuşuq. Qazanxana sistemidir. Mayı yanacaqla işləyir. 6 saylı Axsafa Maliyyə Hesablama Mərkəzindən həmçinin bildirilib ki, əgər qış mövsümü dövründə hər hansı bir təhsil müəssisəsində problem yaranarsa, yanacaq çatışmazlığı baş verərsə, həmin təhsil müəssisələri əlavə olaraq yanacaqla təmin olunacaq. Cəbir Məmmədov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV.